hormonlarının yoxlanması histerosalpingografiya adətən adət halının 7-8 günündən başlayaraq yaşamamaq şərti ilə 21 gününə qədər yoxlamaq olar. Bu müayinə zamanı tam steril şəraitdə uşaqlıq yolu açılır və kontrast maddə uşaqlıq boşluğuna yer edilir hissələrlə rentgen şəkli çəkilir. Uşaqlıq borularının bağlanması hissəvi, tam, bir tərəfli, iki tərəfli ola bilər. Bu zaman uşaqlıq boruları yoxlanan zaman, hətta bu müayinənin müalicə bir əhəmiyyəti də vardır ki, maye vurulan zaman bəzi bitişmələr açıla bilər. Tez-tez baş verən baş ağrılarında əlbəttə yaşı da nəzərə almaq lazımdır. Bəzi hormonal pozulmalar da baş ağrıları verə bilər. Əgər tam müayinələrdən keçmişsə, heç bir hormonal dəyişikliyi yoxdursa, yəqin ki, burada onunla bağlı deyil. Amma yaşı nəzərə almaq lazımdır. Bəzən aybaşı önü sindrom deyilən bir hallar olur ki, bu zaman aybaşdan 3-4 gün qabaqda baş ağrıları başlayır və aybaşdan sonra bir 3-4 gündə davam edir. Yəni, bəzi halları nəzərə almaq lazımdır burada. Pasientimə soruşur ki, oktyabr ayında mənim qəbulumda olmuşdu. Yəni, müayinə zamanı ola bilər. Həmin bitişmələr açılaraq boru keçirici vəziyyətə gəlmişdi. Amma təkrar öz həkimi yoxladıqdan sonra orada mayenin cüzü olduğunu nəzərə alaraq bu borunu təzədən bağlanma xüsusiyyəti var. Ona görə də təkrar yoxlansa daha yaxşı olar. Hamiləlik zamanı 6-7 həftədən başlayaraq 12 həftəyə qədər həkimə ilkin müraciət olunmalıdır və müəyyən analizlər verilməlidir. Qanın ümumi analizi, sidin ümumi analizi, şəkər, kaloqramma, triostimulyusi hormon, hepatit B, hepatit C, HIV, tripanem, rubella G, əgər rubella G çıxmazsa rubella M mütləq yoxlanmalıdır. Bir də rezus faktor və qan qrupu. Hamiləlik zamanı ilk trimestrdə vitamin qəbulu mütləq deyildir. Ancaq 12 həftədən sonra əgər müəyyən analizlərdə dəyişiklik varsa, vitamin qəbulu vermək mümkündür. Vitamin qəbulu tək demək kilo qaldırmır. Polivitaminlərin tərkibində müəyyən mikroelementlər var ki, hamiləlik zamanı da yəni, döl böyüdükcə orqanizmdə olan müəyyən mikroelementlər, maqni, kalsi, fosfor və başqa elementlər azaldığına görə vitamin qəbulu daha yaxşı olar. Demək ki, 34 həftəlik hamiləlik zamanı ağrı yumurtalıqla bağlı deyil, əgər həmin yumurtalıqda hər hansı bir törəmə və ya kista yoxdursa. O ağrını başqa bir səbəbdə axtarmaq lazımdır. Ola bilər uşaqlıq tonusu ola bilər, ya bağırsaqlarla bağlı ola bilər, sinir ağrıları ola bilər. Dərmanla aybaşı olan zaman hamilə qalmaq mümkündür. Əgər orada müayinələr zamanı yumurtalıqların fəaliyyətində hormonal dəyişiklik yoxdursa. Bir 6 həftəlik hamiləlikdə əgər beyin mədəciklərində 8 mm-ə qədər genişlənmə varsa, 2 həftədən sonra təkrar ultrases müayinəsi keçirilir. Əgər 8 mm demək genişlənmə böyüməmişdirsə, bu elə bir ciddi problem deyil, yəni keçicidir. Hamiləlik zamanı sidikdə olan bakteriya doğuşa səbəb ola bilməz, əgər orada 3-cü dövrün nefropatiyası yoxdursa. Demək ki, bizim pasientimiz üçün maraqlıdır ki, hamiləlikdə ara kəsmə mane olmuşdur, düşük olmuşdur. Yəni, bu hamiləlikdən qabaq, yəni hamilə qalmamışdan qabaq, o ara kəsməni götürmək vacibdirmi? Ümumiyyətlə, iki buynuzlu uşaqlıqla bizdə uşaqlıq boşluğundakı ara kəsməni bəzən qarışdırırlar. İki buynuzlu uşaqlıq anadan gəlmə patologiyadır. Bu zaman uşaqlıq iki hissəyə bölünür. Amma uşaqlıq boşluğunda olan ara kəsmə də isə uşaqlıq tamdır. Burada ara kəsmə hissəvi və tam olaraq uşaqlıq boşluğunu iki hissəyə bölür.
Demək ki, əgər bu boşluqda olan ara kəsmə düşük vermişdirsə, əlbəttə onu götürmək çox vacibdir. Ümumiyyətlə, bunun diaqnozunu qoymaq üçün ultrasəs müayinəsi, histerosalpingografiya, histeroskopiya, üstəgə laparoskopiya və kompüter tomoqrama, maqnit rezonans müayinələrindən istifadə olunur. Demək, histerosalpingografiya 50% diaqnoz qoya bilər, yəni iki buynuzlu ilə ara kəsməni demək bir qədər differensiasiya etmək lazımdır. Bunun üçün ən yaxşı müayinə histeroskopiyadır. Həmin demək əməliyyat bizdə Azərbaycanda mümkündür. Rezektoskop vasitəsilə həmin ara kəsmə götürülür.